الله أكبر الله أكبر. Həzrət Əli hansı xüsusiyyətləri bizdə görmək istəmir? Keçən dəfə bir hissəsini dedik. Hansı xüsusiyyətləri bizdə görmək istəmir bizim imamımız? Və bu xüsusiyyətlərdir ki, əsasən dindarların içindədir. Yəni, dindarların eyvini açır Həzrət Əli ümumi. Ki, hansı xüsusiyyətlər dindarlar içində geniş yayılır, hansı nöqsanlar. İnanın ki, mən istirahat edirəm, bax bu hədisləri oxuyanda. Həm də təkcə istirahat yoxu, bəziləri adama istirahat bəxş edirsə, bəziləri isə insanı həyəcana gətirir, qorxudur. Bu hədislərdəndir ki, adamı qorxudur ki, çünki görürsən, axı sadalıqlarının çoxu mənim özümdə var. Bunu görürəm. Davam eləyək, çox vaxt uzalmayayım. Lə təkun, yəni o kəslərdən olma. Keçən dəfə dediyi və bugün. İnistəğna bətirə və futina. Vurur ki, o kəslərdən olma ki, varlı olan vaxt, ehtiyacsız olan vaxt, var dövləti çoxalan vaxt, ya zor deyir başqalarına, göz ağardır, ya allanır. Biraz çoxaldısa varı, dövləti, sərvəti, bax adam şad olanda başı gicəllənir, ayağının altını görmür. Adam şad olanda diqqətsiz olur, çox sevinəndə. Deyir, o kəslərdən olma ki, pulu çoxaldı, ehtiyacsızlığı artdı, ayağının altını görmür, ətrafdakılara zülm eləyir, diqqətsizliyə eləyir, hörmətsizliyə eləyir və özü də dünya malını allanır. Təxminən mən belə deyimdə diyanmayacam, tərcüm eləyəcəm sadəcə. Və iniftəqərə, qənitə və vəhənə. O kəslərdən olma ki, kasıblayanda, fəqir olanda. Fəqir burada təkcə pul mənasında deyil. Yəni, nədənsə məhrum olanda, məsələn, işə qəbul olacaqdı, dedilər ki, alınmadı. Universitetə imtihan verib, dedilər ki, alınmadı. Fəqirlik təkcə pul mənasında deyil. Yəni, nədənsə məhrum olanda, fəqir olanda, o zaman məyus olur, ümitsiz olur, süst olur. Ehtiyacsız olanda, imkanı olanda, geri göy görmür gözü, ayağının altını görmür. Elə ki, biraz da fəqir oldu, o saatda ümitsiz deyə qapılır, ruhdan düşür. Görün, sizdə bu xüsusiyyət var, yoxsa yox. Pulu yaxşı çoxalanda, ehtiyacları ödənəndə başı gicəllənir. Elə ki, fəqir oldu, o zaman ümitsizliyə düçar olur və süst olur, həvəssiz olur. Üzünə baxırsan, görürsən ki, yox, halı yaxşı deyil. Və yüqəssiru izə amilə və yubaliğu izə sələ. O kəslərdən olma ki, əməl eləyəndə qüsur əməl eləyir nöqsanını, naqis. Amma xaiş eləyəndə kamilini istəyir, çox şey istəyir. Bir şey birindən xahiş eləyəndə istəyir, ona kamilini versinlər. Özü bir iş görəndə o işi naqis görür, kamil yerinə yetirmir. Bir dənə mal almağa gedir, orasına baxır, burasına baxır, balaca nöqsan olmasın. Özü bir iş görəndə isə başdan soğda eləyir, kamil yerinə yetirmir. Sədin qəbrini düzəldirdi Peyğəmbər, Sədi dəfn eləyəndə. O qədər diqqətlə qəbri düzəldirdi, mal alırdı, düzəldirdi, qəbrin daşlarını düzürdü. Dedilər, ya Rəsulallah, bu torpağın altında qalacaq, bina tikmirsən ki, bu, deyir, bəli, mən bilirəm, bu xarab olacaq. Amma Allahın xoşu gəlir, mömin bir işi görəndə onu kamil yerinə yetirsin, yaxşı yerinə yetirsin. Nə olur ki, bu torpağın altında qalacaq, Allahın xoşuna gəlir. Adamlar şəxsiyyəti imkan vermir, işi başdan sonra eləsin, naqis eləsin. Dillər oturub bir şey yazanda, bir iş görəndə onu ən kamil şəkildə görün. Çünki hər işinizi Allaha təqdim edirsiniz. Allaha hədiyyə edirsiniz hər işinizi. Nə iş görsə kamil görər mömin. Bir dənə sizə qayda deyim, bunu keçmişdə deyəsən demişəm. Bir adam ki, dünya işlərini naqis yerinə yetirir, gözləmə ki, namazı kamil olsun. Dünya işlərini naqis yerinə yetirirsə, yəni, gördüyü hər hansı bir işi, fərqi yoxdur, dünya işi, ahirət işi. Gördüyü hər hansı bir işi naqis yerinə yetirirsə, qüsurlu. Onun din işi, din deyəndə, yəni namazını, ibadətini də kamil yerinə yetirməsinin gözləntisində olma. Və bu, bizim müsəlmanların nöqsanlarımızdan biridir. Gerək, davam eləyək. İn ərəzət ləhu şəhvətun əsləfəl məsiyyə, təvbə və səvvəti təvbə və in ərədhu mihnətun İnfərəcə ən şəraitil millə. Vurur ki, elə ki, günah üz verdi bu insanlara, tələsir.
günaha tərəf tələsir. Tövbəyə tərəf isə tələsmir. Demirək ki, günah eləyir. İndi adam günah eləyər də, məsələn. Hamı məsum deyil ki. Ələl-əsələm deyir ki, günahla tövbəyə münasibətin səhvdir. Bu nə şəxsiyyətdir səndə ki, günahı görəndə tələsirsən ki, əldən verməyəsən. Tövbədə isə tövbəni təxirə salırsan. Tövbəyə tələsmirsən. Dağlıca buyurur ki, bir sıxıntıya düşəndə yaxşı işləri həvəssiz görür. Problemi var. Deyirsən, dur namaz vaxt. Deyən, sən Allah, halım yoxdur. Dur namazı qılaq, dur gedək filan duaya. İnsan Allah deyən, mən nəhayədə, sən nəhayədə. Ged, sən mənim həvəsim yoxdur, mən sonra qılaram, məsələn. Bu halda olur. Yasiful ibrətə və la yətəbir. Deyir, ibrətli danışır, amma özü ibrət götürmür. Danışanda ibrətli danışır, özü ibrət götürmür. Və yubaliğu fil məvizə və la yətəiz. Buyurur ki, möizə eləyəndə, danışanda, birini möizə eləyəndə, mübaliğə eləyir. Belə olmaz, falan olmaz, belə danışır. Özünə möizə eləyəndə qəbul eləmir. Möizə eləməyə candır, söz eşitməyə canı çıxır. Heç kəsdən möizə qəbul eləmir. Cəmaatı rahat möizə eləyir, özü möizə eşitmiş. Ümumiyyətlə, bilirsiniz, bir dənə söz deyim sizə. Dəqiqə başı cəmaata ağıl qoyub, hamını qabağa qoyub, danlamaq yaxşı şeydir. Yaxşı xüsusiyyət deyil. Bizim də indi işimiz belə gətirir. Amma ümumiyyətlə, möminlərin bir-birinə münasibətində bu prinsipə çox riayət olunması yaxşıdır. Çatanı danlayıb, oturub, məsələn, hamısının eybin, belə olmaz, filan olmaz, filan olmaz, saatlarla danışasan, möizə eləyəsən, danlayasan, bu düz deyil. Çox da cəmaatın başına ağıl qoymaq dəqiqə başı yaxşı şey deyil. Ümumiyyətlə, möizə bilirsin, nədən qaynaqlanmalıdır? Ürəyin yanmalıdır adama gərək, birinci növbədə. Bəzən bizdə möizə kin-küdurətdən qaynaqlanır. Yığırıq ürəyimizə, birdən partlayırıq, möizə dilində başlayırıq kinimizi tökməyə. O, bu çox incə məqamdır. Yığırıq kiminsə əlindən, bu içimizdə o partlayanda möizə dilində partlayır. Şeytanın ən böyük hilələrindən biridir. İçimizdə olan qəzəbi, kini, paxıllığı, birində 5 manat pul görmüşük, paxıllığı eləyirik, indi tez möizə eləyirik, dünya malı belə, allanma, filan eləmə, paxıllıq dili çevrilir, olur möizə dili, bəzən belə olur. Hansısa şeylərə əlimiz çatmır, kimdəsə var, onu dərhal deyirik, bu səni məğrur eləməsin. Möizənin xüsusiyyəti bir budur ki, ona ürəyin yansın, ikincisi budur ki, onu özündən üstün biləsən. Belə də olur, bəli olur. Elə bir səndən qəşəkdir, bilirsən ki, bu səndən qəşəkdir. Saçı biraz dağılıb, bilirsən, saçı düzəldir. Saçı düzəldir, o məna deyir ki, o səndən eybəcərdir, o səndən gözəldir, amma saçı biraz qarışıb. Cəmaatı möizə eləyəndə, nəsihət eləyəndə, əvvəla deyən ki, bu məndən üstündür, sadəcə görmüşəm eybini, deyim, özə dəqiqə başı yox. Mən bəzi gözəl insanlar görmüşəm ki, az görmüşəm belə insanlar ki, hansısa günahdan danışırsan, danış özünə götürür onu. Heç eləmədiyi bir şey. Şərab içəndən danışırsan, bu oturur ağlayır, narahat olur. Amma özün əsiyyət eləyəndə cəmaata deyir ki, çalışaq ki, günah eləmək. Özünə çatanda hər şey özünə qəbul eləyir. Başqasına danışanda mərhəmətlə, ürək yanğısı ilə danışır. Özünə qarşı tələbkardır, başqalarına güzəşdirir. Belə adamlar yaxşı insanlardır. Amma ələsəlam bu adamlardan danışır ki, özləri möizə qəbul eləmir, başqalarını möizə eləyir. Vay o gündən uşaq görsün ki, ata, ana, məsələn, ana ataya bir eyb deyir, ata qəbul eləmir, ata anaya bir eyb deyir, ana qəbul eləmir. Niyə belə filan, sonra da oğlunu möizə eləyir. Nə faydası var o möizənin? Uşaq deyəcək ki, yox, get, ürəyində deyəcək ki, kimlənmiş ki, sən nəsiyyətin mən, sən bir kəlmə səhvi sənə heç cür qəbul elətdirə bilmədilər. Və huva fil qavli mudill və minəl əməli muqill. Ələl-əsəlamın sözləridir. Biraz deyilə təbərrük üçün deyirəm bunları. Danışanda çox danışır, əməl eləyəndə az. Yunafisu fima yəfna və yusamihu fima yəbqa. Buyurur ki, fani işlərə ürək bağlayır. Nəfəs alır fani işlərlə, dünya işləri ilə nəfəs alır. Amma əbədiyyətinə aid olan işlərdə səhlənkarlıq edir. Gedir maşın seçməyə, maşın seçir özünü alacaq. O yanına baxır, bu yanına baxır, keyf eləyir də proses ləzzət eləyir onu maşın seçmək prosesi. Nəfəs alır.
onun məsələn, mənim də başım çıxır, heç çox, məsələn, diskinə bax, falan, nəyinə bax, nəyinə bax, şey, bundan həvəslə danışır, nəfəs alır, amma mənəvi işlərə çatanda süstlük eləyir, əbədiyyətə çatanda süstlük eləyir. Deyirsən, namaza da belə diqqətdə elə deyək ki, mərcəyə təqlid olmayacaq ki, namazda qılırıq da, şükür Allaha ki, qılırıq məsələn. Bir dənə maşın alanda deyək, hansından alım, ondan məsləhət olur, bundan məsləhət alır, hansı model maşın olsun. Amma bir dəfə gəlib soruşmaz ki, hansı namazı qılır məsələn. Əl-əl-əsəlam belə tərif edir. Deyir, dünya fani işlərə çox həvəs göstərir. Baqi işlərə, həmişə qalacaq işlərə səhlənkarlıq eləyir. Yərəl-ğənmə məğrəma, vəl-ğurmə məqnəmə. Buyurur ki, zərəri xeyir sayır, xeyri ziyan. Zərəri xeyir bilir, xeyri ziyan. Heyvanı kəsdi Peyğəmbər, hər şeyini verdi, bir bud qaldı. Dedilər, ya Rasulallah, bizə qalan bud oldu, deyir, verdiklərimiz bizə qaldı. Bizdən gedən bu bud oldu, gözümüzə qaldı, indi yiyəcək bunu. Birinə bir yardım göstərir, onu ziyan hesab edir. Falan qədər ziyana düşdüm, mənə bu lazım idi. İndi ömründə bir dəfə bayram olub, bu bir nəfərə bir kömək eləyir. Onu da özünə ziyan bilir. Amma haramdan qazanır, onu özünə xeyir bilir. Özünə aid olanı özünə xeyir bilir. Yəxşəl məut və lə yubadülül fəud. Buyurur ki, ölümdən qorxur, ölümdən qorxur. Amma ömrünü fota verir. O adam ki, ölümdən ehtiyatlanır, gərək zamanının qədrini bilsin. Bu zamanını sağa sola xərcləyir. Yəstə azimun min məasiyyəti qeyrihi mə yəstə qillu əksərə minhu min nəfsi və yəstə qsiru min taatihi mə yəxqiruhu min taati qeyri. Buyurur ki, siz Allah baxın, necə gözəl danışır ələsəlam, necə gözəl tərif eləyir. Buyurur ki, başqalarının günahlarını böyük sayır. Özü ondan böyün eləyir. Deyir, nə inəmişəm ki, mən kimə nə inəmişəm? Başqasının xeyir işini kiçik görür, deyir, eləməlidir də. Hamı buna borcludur. Nə olub, nə böyük iş görür bu? Amma özü ondan aşağı iş görür, şişirdir öz əməlini, böyüdür. Biri namaz qılır, günah eləyir, deyir ki, başına dəysin namazı. Öz ondan betərin eləyir namazını namaz sayır. Onun başına dəysinsə, sənin 5 dəfə başına dəysin. Sən ondan 5 dəfə artıq günahkarsın. Başqasının günahını böyüdür, öz günahını kiçildir. Fəhüvə alən nas ta'in və linnəfsihi mudahin. Cəmaata tənə vurur, özünə bəraət qazandırır. Hey, ona buna tənə vurur, falan kəsi gördün, ona göz vurur, buna göz vurur. Özünə isə bəraət qazandırır, hər işinə bəraət qazandırır. Ana balası ilə necə rəftar eləyər, nəfsi ilə elə rəftar eləyir. Əlləhvü mələ əğniya əhəbbu iləyhi minə zikri məl füqara. Deyir ki, varlıların yanında ləhv, boş vaxt keçirmək, zəngin adamların yanında. Kəsiblərlə Allahı yad eləməkdən daha sevimlidir bunun üçün. Bir gün bunu bir zəngin adam evinə qonaq çağıracaqsa, həmin gün axşamı gözləyir ki, filan tanınmış adamla oturub süfrədə oturacam, boş-boş 2-3 saat danışacam. Amma fəqirlərlə oturmağı özünə fəzilət saymır. Fəqirlərlə Allahı yad eləmək. Yəhkumu alə qeyrihi li nəfsi və la yəhkumu aleyhə li qeyri. Deyir ki, buyurur ki, başqasının əleyhinə öz xeyrinə rahat hökum çıxarır, rahat. Öz əleyhinə, başqasının xeyrinə hökum çıxartmır. Bir-birinə bir şey, ədalətli ol, insaf ardı, bəs qardaşdır, mömin qardaş filan. Orada ona deyəndə elədir. Amma özü heç kəsə qarşı insafa riayət eləmir, ədalətə riayət eləmir və bunu rahat eləyir. Siz Allah qəbul edirsiniz ki, bizdə var bu xüsusiyyətdə. Qəbul edirsiniz ki, mən biraz rahatlanım, ürəyim patdı. Yurşidu qeyrəhu və yağvi nəfsə. Buyurur ki, başqasına yol göstərir, özünü alladır. Başqasına yol göstərir, özünü alladır. Özünə, başqasına göstərdiyi yolu özünə göstərmir. Özü üçün heç hey yozur. 20 ildir mən danışıram, 20 ildən çoxdur da danışıram. 20 ildən çoxdur artıq danışıram. Nadir hədislərdəndir bu ki, hamısı gərəklidir. Bu xüsusilə həmişə aktualdır. Nadir hədislərdəndir. Fəhüvə yuta və yəsi və yəstəvfi və la yufi. Deyir, o itaət olunur
itaət olunur. İtaət eləməyi sevmir. Xoş deyir bunun əmrinə baş üstə desinlər. Özü istəyəsə baş üstə deməsin. Cəmaat onu artıqlaması ilə eləyir. Bu başqalarını əsirgəyir. Hamı buna eləməlidir yaxşılıq. Bayaq gündən məsələn iki dost bir-birini artıqlaması ilə eləyə o biri qüsurlu olar. İtaət olunmağı sevir, itaət eləməyi sevmir. Yaxşılıq eləyəndə onu artıqlaması ilə eləyirlər. Bu isə naqis eləyir. Və yəxşəl xəlq fi qeyri rəbbi və lə yəxşə rəbbəhu bitir, axırıncı sözdür fi xəlqi buyurur ki, Allah yolunda cəmaatdan çəkinir cəmaat barədə Allahdan qox Allahın bir vacibini icra eləyəndə deyir, nə deyərlər, hamını hesablayır yaxşıdır, filan durun namaz qılın deyəcəklər, bu nədir filan, ya filan biz haqq sözü deməyə cəmaatdan çəkinir. Amma cəmaatla münasibətdə isə Allahdan qorxmur. Nə istəsən eləyir cəmaata qarşı. Kəlmələri görün necə oynadır əl-əl-əs-salam. Sözümün sonunda bunu demək istəyirəm. Gəldi bir nəfər Həzrət Əliyə etiraz elədi, xəvarizdən idi deyəsən, əsəbi şəkildə. Bizə ləzzət eləyir Əlinin sözü, bu qəzəblənir. Deyir, axı sən necə olur ki, səndən nə soruşuruq düşünmədən cavab verirsən. Elə bil ki, elə gözləyirdin, nə soruşuruq sən düşünmədən, elə gözəl cümlələrlə bəyan edirsən, Həzrət Əli ona dedi ki, adını soruşsan, fikirləşərsən, adın nə dedi, yox. Dedi, mən neyiniyim ki, bütün aləmin həqiqətləri mənim yanımda öz adım kimidir. Bütün aləmin həqiqətlərini öz adım kimi bilirəm. Hədis bitdi, mən sonda bunu deyim, bombardıman olur, bəzən, Allah göstərməsin. Bombanı yağdırırlar, heç kəs salamat çıxmır. Bu hədis təxminən belə bir şeydir mənim üçün. Ki, burada oturanlardan yəqin salamat çıxan olmadı mən belə. Yəni, ən azı bir 7-8 dənə qəlpə dəydi də hər həmzə, ən azı 2 xutbənin içində. Yəni, bu o xutbələrdəndir ki, ələl-əs-salam dindarlarda olan nöqsanlardan danışır ki, o nöqsanların da çoxunu axtarsaq özümüzdə tapa bilərik və bunları oxuyub tapaq və bunlardan tövbə eləyək. Deyəm, ilahi, məni bağışla, yox. Deyək, filan şey məndə var, onu bağışla. Bu hədis bizim üçün güzgü misalındadır ki, onu tez-tez oxuyaq və özümüzü islah edək. Let me